Dünyanın sosial şəbəkə gündəmini bioloji silahların insan sağlamlığını necə tədric edən sıradan çıxarmağı və zombiyə çevirməyi ilə bağlı video zəbt edib. Erik Maustos adlı istifadəçi Amerika Birləşmiş Ştatlarında patentləndirmə idarəsinin rəsmi saytında yayımlanan bəzi sənədləri öz istifadəçiləri ilə paylaşıb. Amerika Birləşmiş Ştatlarının patentləndirmə saytında 647214 kodu ilə dərəcə edilən sənədlərdə 2000-ci ildə patentləşdirilmiş mərkəzi sinir sisteminin manipulyasiyasını dəyişən maqnit dalğalı ə ilə həyata keçirilən insan beyininin arzulanan vəziyyətə gətirilməsi metodu və qurğusundan bəhs edilir. 2024-cü ildə patentləşdirilmiş sənəddə isə insanın arzuolunan beyin müstəvisinə çatdırılmasında musiqi fayllarına xüsusi dalğaların yerləşdirilməsi qeyd olunur. Həmçinin saytda radio dalğalarının təsiri ilə insanlara yorğunluq və yuxusuzluğun aşılmaması kimi təsirlərin də müəllif hüquqlarının qorunması haqqında qeydiyat mövcuddur. Məsələnin ən maraqlısı isə budur ki, bütün bunları patentləşdirən qurum yəni Nə yəni, bioloji silahların müəllif hüquqlarının sahibi Amerika Birləşmiş Ştatlarının Hava Qüvvələridir.